Avstriya Azərbaycan Mədəniyyət və İş Adamları Dərnəyi fevralın 23-də Viyana şəhərinin mərkəzində yerləşən Stefans Platz meydanında Xocalı soyqırımının 27-ci il dönümü ilə əlaqədar kütləvi aksiya keçirib. Aksiyada Azərbaycan Akademik Birliyi, Avstriya Azərbaycanlıları Cəmiyyəti və müxtəlif Türk diaspor təşkilatlarının fəalları bu ölkədə yaşayan soydaşlarımız iştirak ediblər. Meydanda qurulan çadırda Xocalı soyqırımını və ümumiyyətlə Dağlıq Qarabağ münaqişəsi barədə gerçəklikləri əks etdirən müxtəlif dillərdə kitablar, broşurlar və digər informasiya materialları nümayiş etdirilib. Tədbir iştirakçıları aksiyaya maraq göstərən insanlarla söhbət edərək, Ermənistanın işğalçı siyasəti nəticəsində 1 milyondan artıq Azərbaycanlının qaçqın və məcburi köçkün vəziyyətində yaşamağa məcbur olması, Dağlıq Qarabağ münaqişəsinin tarixi kökləri, Azərbaycanın münaqişənin sülh yolu ilə həll olunmasında göstərdiyi səylərdən bəhs ediblər. Aksiyanın yekununda Avstriya-Azərbaycan Mədəniyyət və İş Adamları Dərnəyinin sədri Yardım Günəş çıxış edərək, bəşəriyyətin ən qanlı cinayətlərindən biri olan Xocalı soyqırımı barədə məlumat verib. Sevda Cəfərova, Elgün Niftəli, Hümbət Məmmədov, Azərtac, Viyana.